Rus-Türk birgə monitoring mərkəzinin pilotsuz uçan aparatları Qarabağda müşahidə aparır. Rus hərbçiləri Forpost və Orlan 10 pilotsuz uçuş aparatlarından istifadə edərək atəşkəs rejimini izləyirlər. Bu barədə Rusiya Müdafiə Nazirliyi məlumat yayıb. Məlumata görə bu alar birgə mərkəzə davamlı olaraq görüntülər göndərir. Mərkəzdə hərbi texnika və personalın bütün hərəkətləri təhlil olunur və tərəflərin təmas xəttini keçməsinin bütün faktları qeyd olunur. Birgə mərkəz həmçinin Dağlıq Qarabağ münaqişəsi tərəflərinin əldə olunmuş razılaşmalara əməl etməməsi ilə bağlı məsələlər və ya problemlərlə bağlı şikayətlərə baxır. Azərbaycanla Ermənistan arasında 2-ci Qarabağ müharibəsi 2020-ci ilin sentyabrın 27-sində başlayıb, noyabrın 10-unda başa çatıb. Birgə bəyanata əsasən Qarabağa Rus sülh məramlıları yerləşib. Noyabrın 11-də Rusiya və Türkiyənin müdafiə nazirləri atəşkəs rejiminə əməl olunmasını müşahidə etmək üçün Rusiya-Türkiyə birgə monitoring mərkəzinin yaradılması ilə bağlı memorandum imzalayıb. Mərkəz yanvarın 30-unda Azərbaycanın Ağdam bölgəsində fəaliyyətə başlayıb.